Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şer yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Xalq artisti Röya Ayxan evinin qapılarını dostları üçün açıb Oxaz xəbər verir ki, bununla bağlı görüntüləri o özünün Instagram hesabında paylaşıb. O evinə qonaq dəvət etdiyi rəqqas Ərəni Ağamuradova müğənni Abbas Bağırov ilə birgə əyləncə görüntülərini də yayımlayıb. Həmin görüntüləri təqdim edirik.